Hörmətli izləyicilər, Azərbaycan ordusunun uğurlu lokal anti-terror tədbirlərinin mövcud nəticələri Cənubi Qafqazda yeni bir situasiya yaradıb. İndi bu regionda rəsmi Bakı şərlisiz geosiyasi iradə sahibidir. Bundan sonra Cənubi Qafqazda maraqları olan dünya nähkləri ilk növbədə Azərbaycanın dövlət maraqlarını nəzərə almaq, eyni zamanda da rəsmi Bakı ilə anlaşmaq məcburiyyətində qalacaqlar və bu Azərbaycanın geniş geosiyasi manevr imkanları qazandığını göstərir. Deməli, bütün bunlar Rəsmi Bakının prinsipal qətiyyətli və əvvəlcədən yekun nəticələri tam dəqiqliyi ilə hesablanmış hərbi siyasət addımlarının yaratdığı reallıqdır. Rəsmi Bakı Paşinyan hakimiyyətinin Qarabağdan Ermənistan'a köçən ermənilər üzərindən Azərbaycan'a qarşı beynəlxalq təziq kampaniyası hazırlamaq planlarını da artıq pozmuş kimi görünür. Həralda Rəsmi Bakı Qarabağdakı erməni azlığının bölgəni tərk etmələri üçün heç bir tələb irəli sürmədi, mülki əhaliyə hər hansı təziq göstərmədi. Aytsın Azərbaycan dövləti mülki əhaliyə öz yaşayış yerlərində qalaraq reinteqrasiya şərtlərini qəbul etməyi təklif etdi. Rəsmi Bakı Qara Qabağdakı erməni azlığının hüquqlarının təmin olunacağına vurğuladı və tam təhlükəsizlik vəd edədi. Nəticədə bütün dünya rəsmi Bakının öz vədlərinə tamamilə sadiq olduğunu gördü və bu Paşinyan hakimiyyətinin yaxın gələcəkdə Azərbaycanə qarşı planlaşdırdığı beynəxaq manipulyasiya niyyətlərini elə əvvəlcədən boşa çıxartmış oldu. Məcəlləndəki Erməni azlığının təmsilçiləri Qara Bağı könüllü şəkildə tərk ediblər. Rəsmirovanın Xankəndi və ətraf bölgədə yaşayan mülki əhalisi arasında apardığı təhdid kampaniyasının yaratdığı xofun da bu prosesdə müəyyən təsir olub. Yəni Paşinyan hakimiyyəti Ermənlərin kütləvi köçünə təşviq etməklə Azərbaycanə qarşı beynəlxalq ittihamlara və təzyiqlərə əsaslar yaratmağa çalışırdı. Eyni zamanda Rəsmirovan həm də bu prosesin sayəsində beynəlxalq qurumların Ermənistanə maliyyə dəstəyini də təmin edə məqiyyəti güdürdü. Alçaq rəsmi Bakının çevik reaksiyası Azərbaycana qarşı beynəlxalq oyunların qarşısını böyük ölçüdə bloqlamış oldu. Belə ki, BMT-nin mülki müşahidə missiyası Xankəndi və ətraf bölgədə monitorinq aparmağa dəvət olundu. BMT təmsilçilərinin bölgəni gəzərək yekun rəylərini açıqlaması isə Ermənistanı çətin vəziyyətə saldı. Çünki BMT bəyan elədi ki, Azərbaycan dövləti ilk növbədə Xankəndində səhiyyə və digər xidmətlərin bərpası istiqamətində məqsəd yönlü fəaliyyət göstərir. Eyni zamanda BMT-nin Azərbaycanın Qarabağ regional səfər eləmiş müşahidə missiyası bölgədə yerli əhali və digər şəxslərlə söhbət elədiyini, eləcə də səhiyyə və təhsil müəssisələrindəki vəziyyətlə yerindəcə tanış olduqlarını vurğuladı. Missiya Üzlülərxan kəndi şəhərində getdikləri yerlərdən mülki və ictimai infrastruktur, o cümlədən də xəstəxana, məktəb, yaşayış binaları, mədəni və dini obyektlərə heç bir ziyan dəymədiyini bəyan etdilər. Göründüyü kimi olduqca əhəmiyyətli nəticədir. BMD təmsilçilərinin bu bəyanatı Paşinyan hakimiyyətinin propagandaasını boşa çıxarır, Erməni yalanlarını darmadağın edir. Bundan sonra Rəsmirvanın zorakılıq iddialarını dünyada heç kim ciddi almaz. Hər hansı sözünə hörmət eləyən nüvuzu dövlət Paşinyan hakimiyyətinin uydurmalarına şərəyx çıxaraq biabursu vəziyyətə düşmək istəməz. Hələ halda hazırda belə biaburculuğa yalnız Fransa özünü hazır hesab eləyir. Məsələn ondadır ki, Germaniyanın və Erməni diasporasının böyük ümidlər bəslədiyi Amerikada Rəsmirvanı məyus eləyib. Amerika Dövlət Departament məndə açıqlama verib ki, ermənilərin Qarabağdan köçünü etnik təmizləmə adlandırmaq üçün heç bir əsaslı sübut yoxdur. Dövlət Departamentinin rəsmisi erməni jurnalistin sualına cavab olaraq bildirib ki, Azərbaycan ermənilərin ora köçüb yaşaması üçün möhkəm təminatlar verib və bu açıqlama Ermənistan siyasi dairələrində yalnız məyusluq deyil, hətta ciddi şok effekti də yaradıb. Belə anlaşmalar gərmənistan və erməni diasporası beynəlxalq məkanda dərin siyasi diplomatik iflas mərhələsinə qədəm qoyub. Paşinyan hakimiyyəti dünya erməni pərsərlərini bir araya gətirib, total propaganda hücumuna keçməyə çalışsa da, rəsmi Bakı qarşı tərəfə bunun üçün bəhanə vermə şansı tanımır, çünki rəsmi Bakı heç nəyi gizlətmir. Beynəlxalq ictimaiyyətin mövcud Rusiya'dan birbaşa hadisə yerlərindən məlumat almasına geniş imkanlar açır və mövcud faqlarsa erməni yalanlarını sabun köpüyünə çevirir. Hörmətli izləyicilər, Azərbaycan ordusunun uğurlu antiterror əməliyyatından sonra yaşayış məskənlərini təcili tərk edəmiş ermənlərin sonrakı aqibətinin necə olacağı onların öz seçimlərindən asılıdır, lakin hiss olunur ki, bu adamlar nə baş verdiyini hələ də anlamırlar. Rusiya imperiyasının gətirib Qarabağa tökdüyü ermənlər 200 illik təxribatçı əməllərinin acı nəticəsi ilə üzləşiblər. Bundan sonra onlardan kimlərinsə geri qaydıb Azərbaycana reintegrasiya olunmağa razılaşması perspektivini soyuqqanlılıqla və normal qarşılamalıyıq. Amma iş bax görünən odur ki, inteqrasiyaya hazır olanların sayı hələ ki çox azdır. Yəqin ki, qorxular və bunun da başızə səbəbi keçmişdə törətdikləri əməllərdir. Onlar elə zənn edirlər ki, biz də onlar kimi davranacağıq, çünki hər şeyi öz xisətləri ilə ölçürlər. Bədəçi siravi insanlardan heç də hər şey aslı deyil və geri qaytmaq istəyənləri müxtəlif bəhanələrlə Ermənistandan buraxmıya da bilərlər. Elə düşünmüyük ki, Ermənlərin üzərlərindən yenidən bizə qarşıxoşa gəlməz təbliğat kampaniyasına başlamaq istəyən güclər yoxdur. Ermənlər tarixi çöküş yaşıyırlar və onların öz qarşılarına qoyduqları demək olar ki, bütün layihələrdə məhfulub. Onlar meqa strategiya məqsədləri olan böyük Ermənistanın qurulması istiqamətindəki bütün əngəlləri ortadan qaldırmaqı planlaşdırmışdılar. Həmin plan çərçivəsində Erməni məsələsi həll mələ. Türkiyə uydurma genəsidə görə kompensasiya ödəməli və ərazi güzəştü getməli idi. Lakin bunun mümkünsüz olduğun anlayan ermənilər və tərəfdarları Türkiyəyə qarşı irəli sürdükləri iddiadan müvəqqəti əl çəkib, daha zəif bəndə hücum etməyə qərar aldılar. Sözgedən zəifbəndsə, SSR-in dağılmasından sonra təzə müstəqilliyin əldə etmiş və hələ özünü dövlət kimi möhkəmləndirə bilməyən Azərbaycan Respublikası idi. Rusiyanın bölgədəki parçala hökm sür siyasətinə xidmət edən və hər cür mənfur əməl törətməyə hazır vəziyyətə dayanıbşıy ermənlər Miatsum ideyasını həyata keçirməyə girişdilər. Nəticədə beynaxaq hüquqa məhal qoymayan Kremlin hər tərəfli yardımı ilə torpağımızın bir hissəsini qamarlaya bilmişdilər. Bəli 1990-cı illərdə Azərbaycan zəif idi. Müvafiq tələblərə verə biləcəyimiz ordumuz yox idi. Hələ üstəlik iqtisadiyatımız böyük qaçqın kütləsinin ağır yükünü daşımaq məsuliyyətində qalmışdı. Bizim strateji müttəfiqimiz Türkiyədə indiki qədər tam maliç deyildi. Amma bizim bir yolumuz var idi. Səbirli olmaq, zamanın şərtlərini düzgün dəyərləndirməklə güclü döyüş qabiliyyətinə malik ordu yaratmaq. Onsuz öncədən bəllidir ki, danışıqlar vasitəsilə Ermənlər təklif olub işğal etdikləri rayonlardan çıxmayacaqlar. Nəticədə aparılan uzunmüddətli ağır iş ardıcıl fəaliyyət sayəsində qarşıya qoyulan tarixi tapşırığın öhdəsindən müvəffəqiyyətlə gəlindi. Bundan sonraki mərhələnin xarakteri fərqli meyarlara söygənəcək. 30 il bundan əvvəl Rusiyanın bölgədə Ermənlərə münasibətdə hansı siyasəti yuritməsinə baxmayaraq Hazırda vəziyyət geostrateji mübarizə üzründən dəyişib. Bu yönəldə təqdirdə təbii ki, biz də ilk növbədə Moskvanı neytrallaşdıraraq öz maraqlarımız kontekstində Qarabağ məsələsinə həll edirik. Ancaq 30 il bundan öncə arxa planına dayanan qəb dünyası xeyil aktivləşməyə başlayıb və konkret Rusiyanı əvəzləmək niyyətindədir. Bəs əgər Qərb Rusiyanı Ermənistandan vurub çıxararsa, bölgədə hansı siyasət aparmağa üstünlük verəcək? Biz nə Rusiya, nə də ki Qərbə tərəf qətiyyən meyllənməməliyik. Azərbaycanın yalnız bir strateji müttəfiqi var. Türkiyə. Əgər geo-strateji rəqabət fonunda bizimlə yaxınlaşmaq istəyən başqa qüvvə olarsa, onunla əlaqələrimizi öz maraqlarımız əsasında qura bilərik. Gerbənimizə qarşı yeni təziq metodlarından istifadə eləyəcəyə ehtimalını hesabdan silməyək. Buna görə də onların yazıq Ermənilər etnik təmizlənməyə məruz qalib şuarlarına layiq bir cavab verilməlidir. Elə düşünməyə ki, Fransa kimi dövlətlər və hələ hüsusda separatçı törəntülər dinc oturacaqlar. Yalan və böhtan kampaniyası, hətta sərhəd boyu təxribat əməllərinə hazır olmalıyıq. Beynəlxalq təşkilatlara elə təklif və arqumentlər irəli sürməliyik ki, onların hamısının səsi bir dəfəlik kəsilsin. Biz dəfələrlə Qarabağı tərk edən ermənlərə evlərini tərk etməyin, sizin təhlükəsizliyiniz və bütün hüquqlarınız tam şəkildə təmin olunacaq demişik və bu ən yetərli arqumentdir. Amerika başda olmaqla qərb dünyası ermənləri öz geostrateji mübarizəsində alət eləyərsə, onları müxtəlif tərəflərlə təqribat edəcəksə və Ermənistan hakimiyyəti də buna məmnuniyyətlə gedərsə, o zaman vəziyyətlər daha dağılışacaq. İstər Ermənistan və istər də bizim üçün ən yaxşı variant iki ölkə arasında sülh müqaviləsinin bağlanmasıdır. Amerika və Avropa bölgəyə sülh və əminamlıq gətirmək niyyətindədirlərsə, açıq şəkildə bu müqavilənin tərəfdarı kimi çıxış etməlidirlər. Hər sağ əlavə baş ağrıları gətirəcəkləri üçün onları bu məsələdən uzaqlaşdırmaq lazımdır. Bunun səbəbi region dövlətlərinin birgə səyləri nəticəsində həyata keçirmək olar.